Sağ olun uşaqlar, hər vaxtınız xeyir olsun. İlk öncə öpürəm bağrına basıram bizi izləyən hər bir kəsə. 400 min olmaq münasibətlə biz özümüzü təbrik edirik. Var olun ki, sizlər bizi YouTube-da 400 min abirəyə gətirib çıxartdınız. Əsas olaraq burada fikrimizi çatdırmaq istəyirəm sizlərə nə barədə. Bizi sevənlərdən tək xahişimiz nədir? Kanalımıza abunə olmayanlardan əsas xahişimiz nədir? Onu da çatdırıb. Abunə olduğu halda bildirişlər açıq qoymaq eyni şəkildə. Bizi biraz yüksəklərə qaldırmaq istəyirsə, 1 milyon olmağımızı istəyirsinizsə, TikTok-da demək olar 800 min abunəyim, Instagram-da 500 mini dünən keçmişik, YouTube-da 400 mini 2 gün ondan qabaq keçmişik. Taksi hər yerdə 1 milyon olmalıyıq da bir sözlə. Onu da sizlərin sayəsində olacaq. İnşallah Allah var eləsin. Sevənlər də sağ olsun, sevməyənlər də bizə sağ olsun. Yəni bir sözlə, linki paylaşmaq, dostlarınız arasında bizi sevənlər, oradan burada da taksi abunə sayımız qalsın. İnşallah milyona doğru. Ağa, sənin də sözün var. İlk öncə hamınızı salamlayıram. 400 min olmaq şərəfi gələdim, sizə təbrik edirəm. Bunlar hamısı izləyicilərimizin sayəsindədir, sağ olsun, bizi dövlərə gətirib çıxardır. Bundan sonra davamlı şəkildə istəyirik ki, 1 milyon olaq. Taşır əksinizi tanıdırıq, dünyaya tanıdırıq. Bəli, bəli. Tüm ölkələr bilsin ki... Biz buyuq. Tərifləmiyor özümüzü, olan budur qardaş. Bəyənsəz də buyuq, bəyənməsəz də buyuq. Şükür Allaha olsun ki, bugünkü gündə ən keyfiyyətli tələbədə yəni, kütərək isə təbliğ edənlərdən danışıram, mən hər hansı bir məktəblərdən danışmıram, kurslardan danışıram. Kütərək isə təbliğ edənlərdən ən keyfiyyətli zalın, ideal tələbə çıxardan zaldır, amma bu əcəmdəki zalın, o da bizim zalın. İnşallah bundan sonra da irəli, bacardığımız qədər, takışlar da kancada, yəni davayda bundan sonra da ən ideal tələbələr buradan çıxacaq. Onu da neynəmək lazımdır, onu da neynəmək lazımdır. Sizlər gətirin, bizlərdən də keyfiyyəti görün. Gəl, qardaş, haqsınız, nə olur? Başqa sözün var? Can sağlamı. Deyəsən, beyz olacaq. Hə, neysə. Ağa deyir ki, mənim, gedir əşəkdə. Ya sən seçsinlər, ya məni seçsinlər. Mən dedim, yaş. Uşaqlar, ağa 6 ay mistajı var üzərində. Deyir ki, mən profesional alalım. Biz mən illərdir, demə olar ki, 9 ildir ki, 10 ildir ki, 3 sələrdə rəqs edirəm. Amma hələ ağzım açıb deməmişəm ki, mənim bacarıqım. Yox, mən elə söz deməmişəm. Yalan deyir. İnsanları oynamıyor. Yox. Sənizə ağa demək lazım ki, qardaş, sən elə ömrümün yarısını qoyarsan ki, Nizat rəyin qapısını elə geyinəsən, hə? Düzədin, alışlar, ehtiyac yoxdur. Hə, hər şeyin hər sevənlər yazsın, Nizat rəyi qoysunlar, hər sevənlər deyinə. İlk öncə də, elə ilk öncə qutarmadan, nəsə gəldiyim, videomu bəyənin. Bəyənəndən sonra qardaş, yenə təkrar edirəm, yaddan çıxamda. Bəyəndiniz tarafda abunə olar. Abunə oldunuz, bir dışları açıb qoydunuz. Qardaş, nə olur bəyəndiniz? Biz bu dağdaşınız əvvəl olur. Abunə oldunuz, qısa. Paylaşırsınız oradan, buradan, buradan, oradan ki, tez davranır. Bəli, dəstək tez edir. Yəni, dəstəyinizi biraz əsirgəməyir ki, bu 1 milyona çatır. Bəli, bu 1 milyonu kuponunuzu alaq, tüktarsınız alınız. Ondan sonra, vallahi billahi demeyirsə. Abunə olsa da, sağlı olmasa da sağlı. Sonra, ver mağını gəlsin elə. Savaş.
hızını, çekemedim nazını. Yar derenin uzunu, kıramadım buzunu. Aldım Çerkez kızını, çekemedim nazını. Hele dadaş hoş musan, dolu musan, boş musan? Ayakların yan basıp, yoksa mı serhoş musan? Hele dadaş hoş musan, dolu musan, boş musan? Ayakların yan basıp, yoksa mı serhoş musan?